Belə qızlar, bu naxışın bir dənə də ailə seti qalıb. Ailə setində nə var? Deməli, qızlar, ailə setində 2 dənə ayrı-ayrı yorğan üzləri olur. 1.60-ın 2.20 2 dənə çoldu belə bir naxışla. Sonra qızlar 2.60 2.40 qızlar açıq pudra belə pəmbəmsi bir naxış, naxış deyirmi, rəngdir. Bax bu cür qızlar pəmbə rəngindədir. 2 dənə də yastıq üzü var. 2 dənə çol ayrı-ayrı, bir dənə böyük prastin, 2 dənə də yastıq üzü. Qiyməti 89 manat ailə seti. Kimə ki lazımdır 2 dənə çollu, bundan var qızlar. Bu naxışı bəyənmisinizsə, bundan ailə seti istəyirsə, buyurun bizə yazın. Ailə seti 89 manatdır qızlar. Bunun taxtı bitib, yoxdur. 2 dənə də taxt təki qalıb qızlar. Bax hazırda ailə seti var. Kim istəyir yazsın, 2 dənə də təki var. Bax bu cür. Bu da belə qızlar. Bunu da kim istəyir bizə yazın. Bax bu cür. Sonra qızlar keçirəm digər naxışımızı göstərməyə. Hə, qızlar, bir dənə də bizim gözəl bir naxışımız qalıb. Bu hansı naxışdır? Gəlin mən sizə göstərim. Qızlar, burada da çoxlu hamısı digital baskılardır. Fərqli parçaları var qızlar. Bunların hər biri birini mən sizin üçün özəl seçib gətirmişəm ki, mənim gözəl xanım